Siz İlham Əliyev xanımınızla 2005-ci ildə Gəncəyə gələndə mən sizin qəbulunuzda oldum, sizə ərizə şikayəti verdim. O ərizə şikayətini verəndə məni apardılar, həbs elədilər. Kanalımıza müraciət edən Göygöl rayon sakini İlqar Əliyev deyir ki, onu kənd icra nümayəndəsi işləmiş Ələsgərov Eldar və müavinləri bununla yanaşı polis idarəsi, prokurorluq və məhkəmənin sabiq əməkdaşları əl bir olaraq onun adına saxta ölüm aktı çıxartdıqlarını və onun adına olan evi, torpaq sahələrini əlindən aldıqlarını deyir. Şikayətçi adiyyatı qurumlara müraciət etməsinə baxmayaraq onun məsələsinə baxılmadığını bildirir və üzünü ölkə başçısına tutaraq kömək istəyir. Daha ətraflı şikayətçinin özündən işdir. Hörmətli cənab prezident, hörmətli Mehriban xanım, mən Əliyev İlqar sizə müraciət edirəm. Özüm Göygöl rayonunun Kütçü kəndində yaşayıram. 1989-cu ildə Qərbi Azərbaycandan erməni daşnaqları millətçilər tərəfindən deportasiya olunmuşam, sürgün olunmuşam. 89-cu ildən də Göygöl rayonunun Kütçü kəndində yaşayıram. Göygöl rayonunun, Göranboy rayonunun kəndlərinin ermənilərdən azad olunmasında mənim də əməyim olub. Döyüşmüşəm, vuruşmuşam. Mənim müraciətimin səbəbi odur ki, cənab prezident, hörmətli Mehriban xanım, mənim bu kətdə kənd soveti icra nümayəndəsi işləmiş Ələsgərov Eldar, onun mavini Mehdiyev Mehdi, Aslanov Bariz, Aslanov Məhəmməd və onlarla neçələri polis, Göygöl rayonunun polis əməkdaşları və prokuror əməkdaşları, keçmiş sabiq əməkdaşları, məhkəmələri əlbir olublar. Mənim adıma ölüm axtı çıxardıblar ki, mən Əliyev İlqar İsmailoğlu ölmüşəm. Mənim bu kətdəki evimi əlimdən alıblar. Torpaqlarımı əlimdən alıblar. Evimi söküb yararsız hala salıblar. Bundan əlavə, təkrarən 2020-ci ilin sentyabr ayından bugünə qədər Göygöl rayon icra hakimiyyətində torpaq şöbəsinin müdürü vəzifəsində işləyən Abazov Fami Ateş, onun qardaşı Abazov Qadil, qardaşı Hənifə, Nürəddin Fərzəliyev və bu kənd sakinləri Məmmədov Səftər, Məmmədov Subatay, Məmmədov Röyal, Əliyev Urfan, Rəhimov Arzuman türmə həyatı yaşamış, 6 türmədə yatan türmə işiq Mehdiyev Yamin və onların qohum əqrəbaları 50-60 nəfər əlbir olublar. Mənim 2020-ci ilin sentyabr ayının 8-i, 9-u, 10-u, 11-i günlərində gecə saat 10, 11, 1, 2, 12-də radələrində evimə baskı ediblər, hücum ediblər. Məni döyüblər, məni söyüblər, məni təhqir ediblər, ayna qapımı qırırlar. Niyə? Nə səbəbə görə? Mən Əliyev İlqar. 1980-ci illərdə hərbi xidmətdə olmuşam. İl yarım Sovet hökumətində xidmət eləmişəm. 6 ayını Əfqanistanda 80-ci illərdə xidmət eləmişəm. Bu belə. Çernobıl hadisəsində iştirak eləmişəm. Bu da belə. Əlaqədar təşkilatlara, hüquq mühafizə orqanlarına, baş nazirə, ədliyyə nazirinə, daxili işlər nazirinə, Baş prokuror Kamran Əliyev cənablarına müraciət edirəm. Xahiş edirəm, mənim səsimə səs verin. Mənə şikayətimə baxın. Cənab prezident, mən dəfələrlə neçə illərdir sizə müraciət eləmişəm. Telegramlarla sizə müraciət eləmişəm. Siz İlham Əliyev xanımınızla 2005-ci ildə
Və 2015-ci ildə Gəncəyə Göygölə gələndə mən sizin qəbulunuzda oldum, sizə ərizə şikayəti verdim. O ərizə şikayətini verəndə məni apardılar, həbs elədilər. Bir aylıq, 15 tutqalıq, 20 tutqalıq. Niyə, nəyə görə, nəyə səbəbə görə, mən nə kimi dövlətə cinayət törətmişəm? Mənim xahişimi, müraciətimi nəzərə alın, mənim səsimə səs verin, mənə köməkliyə elin, dəstək olun.